öncədən soğanın qabıqlarını suda qaynatmışam. İndi bu hazırladığım yumurtaları ora əlavə eləyəcəm. Qoyacam vam suda asta-asta pişsin yavaş-yavaş ki, həm çartlamasın, həm də ki, rəngi tutsun. Bayaq çəkmişdim yumurtanı necə boyamağı, artıq hazırdır yumurtalar. Bilirsiniz, boya ilə boyayanda məncə həm saxlamaq olmur, yəni ziyandır da, boyadır nə qədər olmasa, amma belə soğan qabığı ilə təbiidir soğan qabığı. Rəngi də çox gözəldir. Qəşəng alınıb.